Salam əleykum əziz izləyicilər. Mən 0304-17-ci ildə yazdığım şeirlər olub, şeir qəhrəmanlar, şəhidlər haqqında. Yazdığım şeirdə onu səsləndirmək istəyirəm. Emin Bağırova aid. Emin Bağırova qəhrəman Binəqədili. Onun sözləri. Şəhidlər ölməzdir, yaşayacaqlar, yaşayırlar qəlblərdə. 0304-17-ci ildə. 17-ci ildə. Qoynunda boy atan doğma vətənin, torpağı əzizdir, vətən sevənin. Hər zaman vətənin mən əskəriyəm, ölsəm də düşmənə, torpaq vermərəm. Ölsəm də düşmənə, torpaq vermərəm. Anadır vətənim Azərbaycanım, hər şeydən qiymətli doğma torpağım vətənim. Vətəni, torpağı qəlbdən sevərəm, sevənəm. Ölsəm də düşmənə, torpaq vermərəm. Ölsəm də düşmənə, torpaq vermərəm. Torpaqlar uğrunda savaşlar gedir, vətənə düşmənlər girə bilməyir. Çoxlu qan tökülür vətən uğrunda, vətənin uğrunda şəhidlər şəhid verilir. Vətən uğrunda şəhidlər gedir. Emin də hər zaman deyərdi bunu. Gedərəm verəcəm vətən borcu. Gedirəm verməyə vətən borcunu. Deyərdi qorxmaram, döyüşə gedərəm, döyüşə gedərəm. Ölsəm də düşmənə torpaq vermərəm. Ölsəm də düşmənə torpaq vermərəm. Döyüşdü Emin, mərdlik göstərdi, döyüşdü düşmənlə mərdlik göstərdi, düşmənə bir qarış torpaq vermədi. Düşmənə bir qarış torpaq vermədi. Aldılar düşməndən bəzi yerləri, düşmənə layiqli cavab verildi, cavab verdilər. Sadiq əskər idi Emin vətənin, yaşı da az idi vətən sevənin. Az yaşı olsa da çox düşüncəli, vətəni canından çox sevərdi. Emin bala, vətəni canından çox sevərdi. Doğuldu, böyüdü Binəqədidə, Binəqədi kəndində, yəni Bakının Binəqədi kəndində. Doğuldu, böyüdü Binəqədidə, oxudu məktəbi doğma kəndində. Məktəbi qutarıb hərbiyə getdi, vətənin borcunu yerinə yetirdi. İşğalçı düşmənlə döyüşdü Emin, dərsini yaxşıca verdi düşmənin. Şücaət göstərdi vətən uğrunda, şücaət göstərdi vətən oğlumuz. Ölümdən qorxmadı qəhrəman Emin, ölümdən qorxmadı qəhrəman Emin. Sancdılar bayrağı yüksək təpəyə, düşmənə düşmüşdü yaman vəlvələ. Qaçdılar qorxudan xeyli geriyə, eşq olsun Emin tək igid əskərə. Eşq olsun Emin tək Eminimizə, igid əskərə. İşğalçı düşmənə bu bir dərs oldu. Onlara çox ağır zərbələr vuruldu, zərbə vuruldu. Hələ az müddətdə olan bu döyüş nə qədər düşməni geriyə oturtdu, nə qədər düşməni geriyə qovdu. Aldılar düşməndən bir çox kəndləri, əskərlər döyüşüb getdi irəli. Qələbə gətirdi, zəfər gətirdi aprel döyüşü. Vətən oğulları gedin irəli, vətən oğulları gedir irəli, vətən oğulları gedir irəli. Çoxlu vətənimin igid oğullu, çoxdur vətənimizin igid oğulları, savaşar düşmənlə mətin uğurlu, işğalçı düşmənə qan uddururlar, torpağı verməzlər, şəhid olarlar. Torpağı verməzlər, şəhid olarlar. Emin də döyüşdü qəhrəmanlıqla, şəhid oldu igid vətən uğrunda. Vətən oğlunu unutmayacağıq. Şəhidlər ölməzdi, yaşayacaqdır.
Vətən oğlunu unutmayalım biz. Şəhidlər ölməzdir, yaşayacaqdır. Hələ çox uğurlar olacaq bizdə. Güclü əskər var və güclü əskərlər var vətənimizdə. Ordumuz göstərdi düşmənə gücünü, ordumuz göstərdi düşmənə gücümüzü. Tarixə yazıldı aprel döyüşü. Tarixə yazıldı aprel döyüşü. Güclü ordumuz var, əmr gözləyir. İşğalçı düşmənlər çıxmaq istəmir. İşğalçı düşmənlər çıxmaq istəmir. Düşmənlər çıxmasa əmr veriləcək. Ordumuz düşməni peşman edəcək. Ordumuz düşməni peşman edəcək. Bəli, o ildən keçdi. Şükürlər olsun ki, artıq torpaqlarımız düşməndən azad olundu. Güclü ordumuz, əskərlərimiz. Düşməndən torpaqları azad etdilər. Eminin ruhu şad olsun. Emin, ruhun şad olsun. Bəli, Emin görməsə də, amma onun göstərdiyi şücaətlər yaddadır. Nəinki Emin, hətta bir çox şəhidlərimiz var. Çox yazmışam onları hamısından. Bu sadəcə olaraq Eminə aid. Bəli, əziz izləyicilər, mən də fəxr edirəm. Eminin doğulduğu, böyüdüyü Binəqədidə yaşayıram. Mən Binəqədinin çoxlu mərd oğlanları var. Qəhrəman. Allah ölən şəhidlərimizə rəhmət eləsin. Bütün Azərbaycanın dünyasını dəyişmiş şəhidlərimizə qəni-qəni rəhmətlər olsun. Mən çoxdan neçə illərdir Binəqədidə yaşayıram və məmnunam. Mən bu kəndi ürəkdən sevdim. Çox ürəkdən. Özüm Samuqdanam. Bakıda oxudum, qutardım, xarici ölkələrdə oldum və mən bu qəhrəmanları heç vaxt unutmaram. Yaşasın ordumuz, yaşasın əskərlərimiz, yaşasın dəmir yumruqlu prezidentimiz, var olsun. O öz gücünü, öz yumruğunu göstərdi və şükürlər olsun ki, torpağımız işğaldan azad oldu. Var olsun. Yaşasın Azərbaycanımız. İsmailzadə.